Xəbər verdiyimiz kimi nəzarət buraxılış məntəqəsi quraşdırılan körpü, hansı ki, Qərbi Zəngəzurdan Qarabağa, yəni İrəvandan Xankəndiyə gedən yeganə yol məhz Azərbaycan şanlı ordusunun nəzarəti altına keçdi. Qeyd eləyək ki, bu yolun başqa bir alternativi yoxdur. Yəni, hətta piyada cığırı ilə belə olsa başqa alternativi yoxdur. Elə biz də paytaxt sakinlərindən bu xəbərə olan münasibətlərini, onların sevinclərini və təəssüratlarını öyrənəcəyik. Eyni zamanda onlara bu sualla müraciət edəcəyik. Görəsən, onlara görə növbəti addım necə olmalıdır? Azərbaycan hansı addımı atmalıdır? Çox əla, çox da eləmək lazımdır. Hələ geyikmişik. Nədir, nə düşünürsünüz? Bundan sonra Azərbaycan hansı addım atmalıdır? Orada sərhəd postu qoymalıdır. Pasport rejimi tətbiq eləməlidir. Ermənilər rahat keçib gəlmək üçün. Qarabağ erməniləri bilsin ki, bura Azərbaycandır. Azərbaycan torpağıdır. Azərbaycan vətəndaşlığını qəbul etsinlər. Gəlsinlər rahat Ermənistana gəlsinlər. Vəssalam. Düz elədik. Hərə öz evini nəzarətdə saxlayır. Kim qapını açıq qoyub gedir, ay bala? Ev mənimdir, mən ona nəzarət eləməliyəm. Deməli, düz eləyib prezidentimiz, nəzarətdə olmalıdır. Gəlirlər, adam kimi gəlsinlər, yaşasınlar. İstəmirlər, xoş getdilər. Özüm Şuşadanım. Şuşadan olduğuma görə yox. Bütün elə Qarabağlıların göz aydın olsun. Sülhlə olmağı yaxşıdır ki, bizim cavanlarımız var. Allah cavanlarımızı qorusun. Yaxşı olar Allahın köməyinlə. Amma hər hansı bir təhlükə gözləmək? Olar. Düşməndir, əlbəttə. Düşməndən hər şey gözləmək olar. Özüm həmin bölgələrdə olmasam da, su qovşanda döyüşmüşəm. Yaralanmışdım o istiqamətdə. Xəbərə də ki, çox şad oldum. Azərbaycan hər zaman güclüdür və bundan sonra da güclü dövlət olaraq da daha da güclənəcək. Çünki bizim güclü ordumuz var. Bir əskər olaraq bilirsiniz, artıq bu xəbər düşməni çox da sevindirməyəcək. Yəni, düşməndən nə kimi təhlükə gözləyir? Çünki bu Xankəndinə nəzarət bizə keçə bilərmi ümumiyyətlə? Bəli, bizim olsa bizim nəzarətimiz altında olacaq. Düşmən də ki, neynəsə də yenə də ki, bizim dəmir yumruğumuz var. Yenə də ki, dəmir yumruq indirəcək başlar. Nə ki, Xankəndi. Hamısı yəni, bizim nəzarətdə olsun, yaxşıdır. Ermənistanda nə qədər bizim torpağımız var, hamısı bizim nəzarətdə olsun, tap yaxşı olar. Nə düşünürsünüz, nə cür addım atmalıyıq bundan sonra? Hansı yolun olsun, almalıyıq. Sür mağrub olsun, sür başqa şey. Mağrub olsun, mənə bu dəqiqə deyilsinlər, mən gedək. Düşməndən hər şey gözləmək olardı. Yəqin ki, bizim prezidentimiz də bunları hamısını düşünüblər. Ordumuz da bütün tədbirlərə görüblər, hazırdılar, hər şeyə hazırdılar. Çox güman ki, bütün olunan təxribatların qarşısını inşallah yenə də uğurla, qətiyyətlə alacaqlar. Çox sevindim, özüm də Qarabağlıyam, Ağdamlıyam. Bizim üçün fəxrimizdir. Allah əsgərlərimizi qorusun, şəhidlərimizi Allah rəhmət eləsin, qazilərimizi Allah canı sağ eləsin. Nə düşünürsünüz? Bundan sonra yəni nə cür addım atmalıyıq? Gözəl addım. Torpaq bizimdir. Axıra kimi də yetməliyik. Çox şükür. Çox, çoxdan olmalıydı o. Bundan sonra Xankəndiyə nəzarət bizə keçə bilərmi tamamən? Elə bugündən keçməlidir o bizə. Bugündən keçməlidir o. O gecikib elə. Allaha qurban olum keçib. Ermənin evini Allah yıxsın bala. Mən 50 ilə yaxın müəllim işləmişəm. Allah ermənin evini yıxsın, bizi qaçqın köçkün eləyən ermənin. Qurban olum Xankəndinə də, Qarabağın hamısına qurban olum.